Azərbaycanda keçiriləcək Türkiyə Respublikasının yaradılmasının 100-cü il dövümünə həsr olunmuş Mustafa Kemal Atatürk 2023 birgə taktiki təliminə hazırlıq məşqləri davam edir. Bu barədə Müdafiə Nazirliyi ndən məlumat verilib. Əlohiddə Ümumqoşun ordunun təlimə cəlb olunan bölmələri daimi dislokasiya məntəqələrini tərk edərək ərazidə yer dəyişmə etməklə texnikanın döyüş tətbiqinə hazırlanması üzrə normativləri icra ediblər. İki qardaş ölkənin hərbi qulluqçularının döyüş texnikası və aviasiya vasitələrinin cəlb edilməsi ilə 23-25 oktyabr tarixlərində keçiriləcək birgə təlimdə əsas məqsəd qoşunların qarşılıqlı əlaqədə fəaliyyətləri zamanı döyüş üzləşməsinin təmin edilməsi, idarəetmənin təkmilləşdirilməsi, təcrübə mübadiləsi və şəxsi heyətin peşəkarlığının daha da artırılmasıdır.